Hamıya salam, biz bugün imtihana 100% düşəcək ədəbiyyat nəzəriyyəsindən iki terminə baxacaq. Bu terminlər rədif və təkrir. Nəzmin əlamətlərindən biri olan rədif, bədii ifadə vasitələrindən biri olan təkririn fərqlərinə və onların müəyyən edilməsinə baxacaq. Əvvəla başlayaq təkrir. Təkrir nədir? Təkrir ərəb sözü olub təkrar, təkrarlama deməkdir. Və eynən bu vəzifəni o bədii əsərdə görür. Yəni əgər əsərdə təkrir işlənərsə, o əsərin bədii təsir gücünü artırır. Yaxşı, gəlin nümunədə təkrirə baxaq. Bizim nümunəmizdə görürsünüz ki, ilk 3 misrada burada çoxdandır sözləri hər misrada təkrarlanır və fikir veririk ki, bizim şeirimizin bədii təsir gücünü artırır. Bəs rədif nədir? Rədif misraların sonunda qafiyədən sonra təkrarlanan söz, ifadə və cümlələrdir. Eynən təkrir kimi bu da təkrarlanır, lakin ciddi bir fərqi var. Bu fərq bizim qaydamızdır. Qafiyə üstəgəl rədif. Gəlin Molla Pənah Vaqifin harf ki yoxdur rədifli qoşmasına baxaq, hansı ki bu şeirimizdə məhz onun öz rədifi ilə adlanır. Şeirimizdə 2-ci və 4-cü misallarda qafiyəli sözlərdən sonra, yəni qafiyələri müəyyənləşdirir, bu bizdə sonası və tamaşası sözləridir. Ondan sonra təkrarlanan sözlər, yəni harf ki yoxdur sözləri bizim şeirimizin rədifidir. Və biz əsas bir qaydadan istifadə elədik. Qafiyə üstəgəl rədif. Və şeirimizdə də biz bunu tətbiq eləyərək şeirimizin rədifini müəyyənləşdiririk. Deməli, bizim qafiyə üstəgəl rədif qaydasına uyğun gəlməyən bütün hallarda təkrir olaraq götürə bilərik. Biz qafiyədən sonra təkrarlanan sözlərə rədif, amma digər təkrarlanan və bədii əsərin qüvvətini artıran sözlərə isə təkrir deyə bilərik. Bugünlük bu qədər. Suallarınızı rəy bölməsində qeyd etməyi unutmayın. Hələlik.